Diyeceksiniz bunlar birbirinden ne əlaqə? Dama girmişəm görəm cücələr üstümə qaçır. Sən mi qış vaxtı toyuq bizdən gizlin orada yuva qurub bağlarına çıxarıbdı. Bağları altından götürdüm, bir dənəsi, iki dənəsi qalmışdı hələ. Bir dənə cücəni tərgidin qalan hamısını yığışdırdım, karabkaya doldurub gəldim. Bir dənə bunların gözəlliyinə baxın. Yumuşaq şeylər. Biz bunların yerini hazırlamaya başladıq. Bunların yerini hazırlayanda bəlkə ot koyma olmaz. Xüsusilə seçib yumuşaq ot koyuruq bunların altına. Onu da belə seçməyə çox da rahat deyil. Belə qabları var, iki hissəli yer var. Birinə yatdırıb, birinə yedirir. Yumuşaq otdan bir dənə yuva düzəldirib. Birinci buna yumurtadan, şordan, maqaşdan verib bunları yaxşıca yedirik. Bunların cücələrin tam qarnı doyandan sonra belə bir test eləyirəm. Bu testi niyə elədim? 2-3 video əvvəldə var, oradan baxarsınız. Bunları yerlərinə yığdım. Cücə anasını buraxdım bunların yanına. Suyunu uzadı. Hər şey dərmanını verəndən sonra üstünə bağladım. O bir toyuqlar inciməsin, bunları incitməsin. Gəldik bir dənə quyruğu sadə üstünə gəzdirib yaxşı bir dənə maxara tökdük. Çünki rahatı yorulmuş toyuqlara baxmaqdan. Maxaranı da yeyib keçdim bağı gəzməyə. Buna bizə çırxurma deyirlər. Çox ləzzətli olur bu. Bundan turşuda düzəldirlər. Bir də görən pişik də özünə yeməyə şey tutubdu. Sonra da çıxdım belə kəndimə.